Əziz dəyərli izləyicilər, qardaşlarım, bacılarım, bu əziz Peyğəmbərimizin, Rəsulullahın mübarək qəbridir, fəxri kainat, Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləmin qəbridir. Bura bəqi qəbristanlığıdır. Artıq biz addım-addım gedirik. Əsr namazından sonra qapılar açırlar, bəqinin qapıları açılır və içəri girməyə icazə verirlər. Allah görənə və görməyənlərə nəsib eləsin. Bizdə hamı çoxdur, hamı ziyarət üçün gəlir. Sağ ol, hənərcə. Bu tərəf, bu tərəf. Sağ ol, dedik. Səyid gəl, səyid gəl. Səyid onu bağla, ikindiki eləmə seçsən, nişan olacaq o. Bura gördüyünüz 4 tənə mübarək İmam Həsənin, İmam Muhammed Baqirin, İmam Zeynəl Abidinin və İmam Cəfər Sadiqin qəbirləridir. Yanımda da İbn Abbasın qəbiridir və Fatımə bint Əsəd. İmam Ali Aleyhisselam'ın aslında. Bu suyur mümnur. Agil ibn-i Abi Talib ve Abdullah ibn-i Cafer. Cenab-ı Müslüman, Hz. Agil'in mezarı ve Abdullah ibn-i Cafer. Efendim Zeynep, selamullah aleyhanın yoldaşının mezarı. Harekeyi cair, harekeyi. Siz son sağa gidin. Gel, harekeyi, harekeyi. Harekeyi, çelobayı, çelobayı, çelobayı. O tek mezar. Hazreti Peygamberimizin oğlu İbrahim'in qəbridir. Osmanlı'nın vaxtında bunların üstündə məqbərə var. Əslində biz belə deyirik ya, bıraxmalara. Biz belə baxanda... Yaxın düşür ya, mələ gündür. Bura bəqi qəbristanlığıdır. Hazreti Zəhranın da qəbri buradadır, amma bilinmir. Naməlum. Naməlumdur. Salam olsun. Peygamberin gözünün nuru, bədəninin bir parçası olan xanımlar xanım, Hazreti Zəhra'yı. Yox, Fatımət olsun. Uhud şəhidlərinin qəbri buradadır. Hacı Reyhan. Hacı Reyhan. Hazreti Həmzə də buradadır. Hazreti Həmzə Uhuddadır. Uhuddadır, hə. Amma digər şəhidlər buradadır. Bəzi şəhidlər, o şəhər alanı bura gəlib gətirdilər. Sağ qalıb burada, hə. Gələnlər burada şəhid oldular. Hacı Reyhanın. Həlimi qoymur, Peyğəmbərin xanımına qoymur. Həlimi xanımın mübarək məzarı. Allahın salamı olsun sənə, ey Peyğəmbərimizə analıq eləyən. O qəbirçi qırağda təşk gəldi, o xanım Ömür bəyindən gəldi. Həzrət Ədəm Təz Əleyhisselamın babasından gəldi. Salam olsun sənə, ey Ömür bəyinin xanım. Ey Həzrət Əbbasın anası. Onu Fəzli Cəfərin anası. Assalamu alayka ya Rasulallah. Assalamu alayka ya Nabiy Allah. Assalamu alayka ya Habib Allah. Assalamu alayka ya Khayr Khalqillah. Assalamu alayka ya Jadd al Hussein. Assalamu alayka ya Muhammad ibn Abdullah.